ildir parkada yaşayıram. Yatmışdı uşaqlarla birlikdə canavar idi, çaqqal idi, hücum elədi içəriyə, paramparça elədi içəri hücumdu. Kanalımıza Astara rayon sakini İlhamə Hüseynova müraciət edərək deyir ki, o 3 az yaşlı övladları ilə birlikdə 3 ildir ki çadırda yaşayır. Dəfələrlə adiyyatı qurumlara müraciət etsə də köməklik edilməyib. Ötən gün isə onun yaşadığı çadıra vəhşi heyvanların hücum etdiyini bildirir. İlhamə xanım Azərbaycanın qeyrətli və mərhəmətli şəxslərinə üzünü tutaraq kömək istəyir. Biz də ümid edirik ki, tezliklə adiyyatı qurumlar və xeyirsevər şəxslər bu anaya öz yardım əlini uzadacaq. Mən Hüseynova İlhamə Süleyman qızı, Astara rayon Miki kəndində yaşayıram. Yaşadığım şərait palatqadadır, 3 ildir palatqada yaşayıram. Dağlıq zonadır, qar yağışdır, çuğundur. İmkanım yoxdur evimi düzəltməyə. Gecə saat 12-də yatmışdı uşaqlarla birlikdə canavar idi, çaqqal idi, nə isə hücum elədi içəriyə. Bura paramparça elədi, buranı paramparça elədi, içəri hücumdu. Evin halı budur, hamısı cırıq-cırıq. Babşi bizdə qapı yoxdur, qapı. Palatqanın budur qapı, mənim üçün budur qapı. Bax, hamısı sudur, oradan su girib. Bu izlərdən mən burada saxlamışam, bilmirəm. Çaqqaldır, canavardır, hər nə isə evə hücum eləyir. 3 dənə uşaq böyüdürəm, böyütmək mümkün deyil bu şəraitdə. Uşaq böyümək mümkün deyil. Xahiş edirəm. Bütün orqanlardan, imkanlı şəxslərdən xahiş edirəm.